Programın aparıcısı Samir Bayramlı, adını çekeceğim til aparıcılar hakkında şerh bildirin sualı ile Ranara müraciət edib. Samir Xoşqədəm Hidayət kızının adını çəkər çəkməz Ranar bu sözləri dilinə gətirib. Şərh bildirmək istəmirəm, amma şərh var. Bir aparıcı ki, qonağına dimidrol iynə vurdurur ki, onun ayaqları tutulsun, reyting xətrinə gəzə bilən insan gəzməsin və bundan şov yaratsınlar. Nəinki aparıcı, o insan heç insan ola bilərmi? Ranar daha sonra aparıcı Nanə Ağamalivanın kövrək qəlbli olduğunu söyləsə də onu xoflu adlandırıb. Nanə çox qəribə insandır. Nə qədər insanı çox istəsə də xofludur. Kənardan çox güclü insana bənzəyir. Amma onu müdafiə etməyə çox böyük ehtiyacı var. Bəzən kobud, sərt olsa da qəlbi uşaq kimidir. Musayev yaxın dostu, telaparıcı Hüsniyə Məhərrəmovaya bəzi məqamlarda nifrət etdiyini söyləyib. Hüsniyə ilə hamı bilir ki, yaxın dostam. Hüsniyə ilə ola bilər ki, bir-birimizi qıraq. Problemlərimiz, konfliktlərimiz olsun. Hətta bir-birimizə nifrət edək. O qədər olub ki, ona nifrət etmişəm. Amma Hüsniyə canımın bir parçasıdır.